Salam əziz izləyicilər, xoş gördük hər birinizin. Mən Hasanova Aytac, FES Akademinin tələbincisiyəm. Bu gün sizinlə birlikdə sürət məsələlərinə aid olan sınağın izahına baxacağıq. İzahı keçməzdən əvvəl xatırlatmaq istəyirəm ki, bizim ödənişsiz dərslərimizdən, video izahlarımızdan yararlanmaq istəyirsinizsə, 055 527 2599 menecer nömrəsi ilə və ya @6xftfes Instagram hesabı ilə əlaqə saxlaya bilərsiniz. İndi isə gəlin keçək sınağımızın izahına. 1-ci sualımızla başlayaq. Avtomobil 2 saatda 130 kilometr getdikdən sonra sürətini 5 kilometr saat artıraraq 4 saat yoluna davam etdi. Avtomobil cəmi nə qədər yol qət etdi? Biz bilirik ki, əgər bizə t, yəni zamanı və gedilən yolu verirsə, burdan v-ni, yəni sürəti tapmaq üçün s-i, gedilən yolu 130 kilometri zamana, yəni 2 saata bölürük və tapırıq ki, bizim sürətimiz 65 kilometr saat imiş. Daha sonra bizə nə verir? 5 saat artırır sürətini. 65 kilometr saatın üzərinə 5 kilometr saatı gəldikdə görürük ki, sürəti olacaq nə qədər? 70 kilometr saat və bu 70 kilometr saat sürətinə 4 saat hərəkət edib. O zaman biz gedilən yolu, yəni S-i tapmaq üçün sürəti zamana vururuq və 280 kilometri tapırıq. Amma bizim cavabımız 280 olmayacaq. Çünki bizdən nə istəyir? Avtomobil cəmi nə qədər yol qət etdi? Cəmi nə qədər yol qət etdi deyirsəm, 280 sonradan gəlir, amma 130 kilometr də əvvəldən hərəkət edib. Deməli, 280-in üzərinə 130 kilometr gəldikdə düzgün cavabımız 410 kilometr olmuş, olacaq. Keçək ikinci sualımıza. Maşın 480 kilometr yolun Yarısını 40 kilometr saat, qalan yarısını isə 60 kilometr saat sürətlə gedərsə, bütün yolu neçə saatda qət edir? Biz bilirik ki, 480 kilometrin yarısı dedikdə 240 kilometr nəzərdə tutulur. Yəni belə düşünsək, 240 kilometr bir yarıdır, digər yarı yenə də 240 kilometrdir. Daha sonra görürük ki, birinci 240 kilometr, yəni bu hissəni, birinci yarını gedir 40 kilometr saat sürətlə. Daha sonra digər nisə 60 km/saat sürətlə. Və bizə gedilən yol və sürət verilibsə, biz burdan zamanı tapmaq üçün S-i, yəni gedilən yolu sürətə, yəni V-yə bölürük. 240-ı 40-a böldükdə 6 saat birinci yarımı eləyəcək. Daha sonra ikinci yarısını, yəni 240-ı 60-a bölürük ki, görək orada neçə saat hərəkət edib. 4 saatda burada hərəkət edilib. Və bizdən bütün yolu istədiyi üçün 6 saatla 4 saati toplayıb 10 saati, yəni B variantını tapmış oluruq. Deməli, avtomobil bütün yola 10 saat vaxt sərf etmiş olacaq. 3-cü sualımız. Aralarındakı məsafə 270 km olan A və B məntəqələrindən eyni zamanda qarşı-qarşıya velosipedçi və motosikletçi yola düşdü. 5 saat sonra onlar arasında qalan məsafə 70 kilometr oldu. Matasikletçinin sürəti velosipedçinin sürətindən 3 dəfə böyük olarsa, matasikletçinin sürətini tapın. Bu tip məsələləri şəkil çəkərək daha rahatlıqla həll etmək olar. Düşünək ki, baxın, bu hissədə 70 kilometr arada məsafə qalıb. Bunu bizə məsələdə özündə verir. Qalan məsafə bu qədər olur. Ümumilikdə yolun uzunluğu nə qədərdi? 270 kilometr. Buradan velosipedçi hərəkətə başlayıb, burdan matasikletçi qarşı-qarşıya hərəkətə başlayıblər. Daha sonra gəlin verilən hər şayə qeyd edək. Baxaq. 5 saat, yəni bizim timiz nəçədir? 5 saat sonra onlar arasında qalan məsafə 70 olacaq. Və sürətlərə baxdıqda matasikletçinin sürəti velosipedçinin sürətindən 3 dəfə böyükdür. Yəni biz velosipedçinin sürətinə x yazsaq, matasikletçinin sürəti ondan 3 dəfə böyük, yəni 3 vur x olacaq. Bunu həll etmək üçün biz nə eləməliyik? Biz bilirik ki, ümumiyyətlə sürət məsələlərində düsturumuz nə idi qarşı-qarşıya sürətdə V1 + V2 vurulsun T = S. Amma baxırıq ki, burdakı S bilirsiz nədir? Bu avtomobil olsun, motosiklet olsun, fərqi yoxdur, onların getdiyi yol. Amma məsələmizdə fikir versək, bu arada qalan 70 kilometr axı onlar getmiyiblər, hələ boş qalıb bu. Yəni ora gəlib çata bilmiyiblər. Iı, qaldıqları məsafə baxın bu hissədədir. O zaman gəlin ümumi yoldan, yəni 270 kilometrdən arada qalan bu 70-i çıxaq. 200 kilometr edəcək. Deməli, bu 5 saatda bunlar 200 kilometr yol gediblər. Daha sonra bunu düsturda da qoyub hesablaya bilərik və ya hətta ki başqa, yəni düstursuz formada da eləyə bilərik. Gəlin düsturda yerinə qoyaq. V1-imiz nədir? x. V2-imiz nədir? 3x. Daha sonra T-imiz nədir? 5 saat və gedilən yolumuzu tapdıq ki, nə qədər imiş? 200 kilometr imiş. İndi bunu normal şəkildə həll etsək, tənlik formasında. X-in üzərinə 3x gəldikdə 4x bərabərdir 200-ü 5-ə bölərək ki, yəni 4x nəçay imiş? 40 imiş. X-i də tapmaq üçün 40-ı 4-ə bölürük və x-imizi 10 tapmış oluruq. Bizdən nəyi istəyir? Motosikletçinin sürətini istəyir və görürük ki, motosikletçinin sürəti 3x-dır üçü x-a, yəni 10-a vurarıq və motosikletçimizin sürətini 30 kilometr saat tapmış olarıq, düzgün cavabımız olacaq C bəndi. 4-cü sualımıza keçək. A və B şəhərlərindən sürətlər fərqi 6 kilometr saat olan 2 avtobus qarşı-qarşıya hərəkət etdi və 3 saat sonra onlar arasında 26 kilometr məsafə qaldı. A və B şəhərləri arasındakı məsafə 374 kilometr olarsa Sürəti çox olan avtomobilin 2 saata getdiyi yolun rəqəmləri cəmini tapın. Bu da eyni ilə bayaq elədiyimiz kimi. Arada məsafə qalırsa, mütləq ki onu qeyd etməliyik ki, bizi çaşdırmasın sonra. Arada nə qədər qalıb? 26 kilometr. Ümumi yol nə qədərdir? 374 kilometr. Bunu qeyd edirik. Daha sonra verilənlərin hər birini yazaq. Sürətləri yazırıq. V bərabərdir aralardakı fərq yəni sürətlər fərqi 6-dırsa Deməli 1x-dırsa, digəri ondan nə qədər çox olacaq? 6 km/saat çox olmuş olacaq. Yəni birinci sürəti x, digərinə sürəti x+6 olmuş olacaq. Daha sonra zamanımız nə qədərdi? 3 saat. Deməli t 3 saata bərabər olmuş olacaq. Və bizdən nə istəyir? Sürəti çox olan avtomobil. Gəlin əvvəlcə sürətləri tapaq, daha sonra digərini, yəni gerisini oxuyarıq. Baxaq 374-dən 26-nı çıxmalıyəm. Niyə? Çünki o yol hələ gedilməyib. Yəni 26 kilometr hələ gedilməyən yoldur. O zaman 374 kilometrdən 26 kilometri çıxdıqda 348 kilometr yol gedildiyini bilirik. Deməli bizim S-imiz nə qədər imiş? 348. Düsturda bunu yerinə qoysaq, birinci sürətimiz x, ikinci sürətimiz x+6, zamanımız, yəni T-miz 3. Simiz isə gedilən yolumuz 348 olacaq. Dsturdə yerinə qoyduqda gəlin hesablayaq. X ilə x-ı topladıqda 2x üzərinə gələcək 6-nı bərabərdir. 348-i 3-ə böldükdə 116 edəcək. Daha sonra 2x = 116-dan 6-nı çıxırıq. 110-a bərabər olmuş olur. Burdan da x-ı tapdıqda 110-u 2-yə bölürük. Deməli x-imiz neçəymiş? 55. X 55-dir. Amma bizə nə istəyir? Sürəti Çox olan avtomobil. Sürəti çox olan avtomobil hansıdır? Baxın x + 6. Burada yerinə qoyduqda 55 + 6 = olacaq 61 km/saat. Deməli, sürəti çox olan avtomobilin ə, deməli sürəti 61 km/saat olacaq və onun nəyini istəyir? 2 saata getdiyi yol. 61 km/saat sürətlə 2 saat yolda o avtomobil gedilən yolu tapmaq üçün 61-i 2-yə vuracaq. Bu da edəcək 122 km. Amma cavabımız 122 olmayacaq, çünki bizdən nə istəyir? Həmin yolun rəqəmləri cəmini. 122-nin rəqəmləri cəmi də olacaq. 1 + 2 + 2 = 5. Yəni düzgün cavab E bəndi. 5-ci sualımıza baxaq. Saat 08:00-da A məntəqəsindən B məntəqəsinə velosipedçi yola düşdü. Saat 10:00-da ona qarşı B məntəqəsindən A məntəqəsinə sürəti velosipedçinin sürətindən 12 kilometr saat çox olan matasikletçi yola düşdü. Matasikletçi yola düşəndən 3 saat sonra velosipedçi ilə arasında 4 kilometr məsafə qaldı. A və B məntəqələri arasında 120 kilometr olarsa, matasikletçinin sürətini tapın. Gəlin əldiz xərinimizi çəkək. Necə çəkirdik? Iı, arada qalan məsafəni mütləq şəkildə qeyd edirik. Nə qədər qalıb arada məsafə 4 kilometr. Baxaq, verilənlərin hər birini qeyd edək. Ümumi yolun uzunluğu 120 kilometrdir. Daha sonra v-lərimizi, yəni sürətlərimizi qeyd edək. Bilmirik nə qədərdir. Birinə x versək, digər ondan 12 kilometr saat çox olduğu üçün ikinci sürətimiz olacaq x + 12. Daha sonra ıı, Birinci e, deməli nəyimiz velosipedçimiz saat 8-də yola çıxıb, qeyd edirik 0800. İkinci isə, yəni ona qarşı olan motosikletçi isə saat 10-da yola çıxıb, bunu da qeyd edirik. Və nə vaxt görüşüblər bunlar? Motosikletçi yola düşəndən, yəni saat 10-dan 3 saat sonra. Əgər saat 10-dan 3 saat sonra görüşüblərsə, deməli saat neçədə görüşəcəklər? Daha doğrusu görüşməyəcəklər. Bu məsafəyə çatacaqlar 1300-da. Bunu hələ ki yadımızda saxlayırıq. Bəhə sonra sürətləri yazdıq, zamanlarımızı da indi tapacağıq. Zamanlarımızı necə tapırıq? Əgər A məntəqəsindən B-yə məntəqəsinə saat 8-dən yola düşüb 13:00-da çatırsa, deməli birinci velosipedçimiz 5 saat yolda olub. İkinci motosikletçinin nə qədər getdiyini ıı, tapmaq üçün baxırıq ki, 10-da çıxıb 13:00-da olduğu yerə çatıb. Deməli, ikinci motosikletçinin sürəti olacaq, e, da dörd olsun. Motosikletçinin zamanı Ts -si olacaq 3 saat. Bunları qeyd etdikdən sonra gəlin baxaq. Biz demişik ki, hər zaman nəyin edirik? Ümumi yoldan arada qalan məsafəni çıxırıq. Yəni mən 120-dən əvvəlcə bu 4-ü çıxmalıyam ki, görüm bu velosipedçi ilə motosikletçi bu müddət ərzində nə qədər yol gediblər. 120-dən 4-ü çıxdıqda 116 kilometr olduğunu görürük. Daha sonra düsturumuzu xatırlayaq. V1/V2 vur T = S düsturu. Burada fikir verilsə T 1 dənədir. Yəni zamanımız 1dir. Amma bu hər zaman keçərlidirmi? Yəni T nə zaman keçərlidir? Hər ikisi eyni saat qədər yolda olsa. Amma fikir verir ki, burada biri 5 saat, biri 3 saat yolda olub. O zaman biz bu düsturdan yox, hər birini ayrı-ayrılıqda T-sinə vurub daha sonra tapacağıq. Yəni birinci velosipedçimizin nə qədər yol getdiyini tapmaq üçün zamanla sürəti bir-birinə vururuq. Nə qədər eləyəcək? 5x-a vurduqda 5x. Deməli bu birinciyin, yəni velosipedçinin getdiyi yoldur. İndi isə gəlin ikincinin getdiyi yolu tapaq. 3 saata x/12 sürətlə gedir. O zaman 3-ü zamanımıza x/12-yə, yəni sürətə vururuq. Daha sonra bunların cəminin 116 olduğunu bilirik, çünki Simiz nədir? 116. Burada da baxın, cəm, toplama var deyə biz bunları toplayacağıq. Eləyəcək nəcə? 116. Tənliyimizi bu formada qurduq. İndi isə gəlin həll edək. Əvvəlcə 5x üstə gəl, vuraq açıq mötərizəni 3x üstə gəl, 36, çünki həm 3ü, o, x-a vuracaq, daha sonra 3ü 12-yə vuracaq və 116-ya bərabər olmuş olacaq. 5x ilə 3x-i topladıqda 8x = Baxırıq, 116-dan 36 çıxmalıyıq. Niyə? Çünki xlarımızı bir tərəfə, məlumatları isə digər tərəfə keçirəcək. 116-dan 36 çıxdıqda olacaq 80. X-ı tapmaq üçün də nə edəcəyik? 80-i 8-ə bölürük və x-ımızın 10 olduğunu bilirik. Bizdən nəyi istəyir? Mataskletçinin sürəti. Mataskletçinin sürətini nə yazmışdıq? x/12 qeyd etmişdik və burdan biz Ə, sürətin nə qədər olduğunu tapmaq üçün x-i yerinə qoyuruq. Yəni 10^12 = 22 km/saat olmuş olacaq. Mataskriçin sürəti B variantında verilib. Keçək 6-cı sualımızın izahına. Avtomobil iki rayon arasındakı məsafəni 120 km/saat sürətlə gedib, 80 km/saat sürətlə qayıtmışdır. Cəmi 10 saat vaxt sərf olunduğu məlumdursa, rayonlar arasındakı məsafəni tapın. Ümumiyyətlə biz bilməliyik, əgər bizim yolumuz varsa, e, avtomobil bu yolu gedərkən də, qaydarkən də sürətləri dəyişə bilər, zaman dəyişə bilər, amma S-imiz dəyişməyəcək. Yəni istər gedəndə, istər qaydanda yolun uzunluğu eyni qalacaq mı? Bəli. Deməli, yolun uzunluğu dəyişmirsə, baxırıq, 120 km gedir bu sürətlə, yəni gedir. Daha sonra 80 km/saat sürətlə qaydır. Bunu qeyd edirik. Və T-miz nə qədərdir? 10 saat. Amma bir şey var. Bu 10 saat gedib qayıtdığı zamanların cəmidir. Mən bilmirəm ki, neçə saata gedib. O zaman bilmədiyim üçün gedilən yola zamanına, T-sinə x verəcəyik. Daha sonra bilirik ki, cəm 10dur. Cəm 10dusa, mən qayıtdığı zaman tapmaq üçün 10-dan getdiyi vaxta çıxaram. Yerdə qalır nə? Onun geri qayıtdığı yolun zamanı Bunları qeyd etdik və bilir ki, gedilən yollar bir-birinə bərabərdir. Yəni istər gedəndə, istər qayidəndə yolun uzunluğu eyni olduğu üçün mən bunları bir-birinə bərabər edəcəm. Yəni ged gedən zaman yolu tapanda nə edirik? Sürəti zamana vururuq. Bu oldu onun gedən zaman S-i, yəni yolun uzunluğu. Qayidəndə nə edəcəyik gedilən yolu tapmaq üçün? 80, yəni sürəti yenə də nəyə? Zamana vururuq. Bu da oldu onun qaydarkənki S-in uzunluğu. Və bunların da bir-birinə bərabər olduğunu bayaq dedik. Yəni heç dəyişməyəcək. İstər gedərkən, istər qaydarkən yolun uzunluğu eyni qalacaq. O zaman biz bunu həll edirik. 120x = 80-i mötərizəyə vursaq, 80-i 10-a vurduqda 800, çıx 80-i x-a vurduqda 80x. Daha sonra bərabər qoyacağıq. Nə edirik? Məlumatları bir tərəfə, məçlulları bir tərəfə yığırıq. O zaman 80 ö, bərabərliyin digər tərəfinə keçəndə işarəsi dəyişib üstə gələcək. 120-nin üstünə 80 gəldikdə 200x 800-də olduğu kimi qalacaq. X-i də tapmaq üçün 800-i 200-ə böləcək və x-ımızın 4 olduğunu tapırıq. Bunun x-in, yəni zamanın 4 olduğunu bildik. Deməli gedərkən 4 saat yoldu olub. Qayıdarkən 10-dan 4-ü çıxdıq 6 saat yoldu olub. Bizdən nəyi istəyir? Rayonlar arasındakı məsafəni. Burada biz nə edirik? İki tərəfdə də x-i yerinə qoymaq ehtiyac yoxdur. Onsuz da bu hissə ilə bu hissə bir-birinə bərabər deyilmi? Yəni bizə təkcə bu lazımdır. Bu da nə idi? Ya gedərkən ya da gələrkən olan S də bu x-i yerinə qoysaq bizə kifayət eləyir. Gəlin biz gedəndə, yəni 120 vur x-da bunu yerinə qoyaq. Bu nə idi? Bizim S-imiz idi. 120-ni 4-ə vursaq həmin o avtomobilin nə qədər yol getdiyini tapacağıq. Bu da eləyəcək 480 kilometr. Deməli yolumuzun uzunluğu nə qədər imiş? 480 kilometr imiş. Düzgün cavabımız C variantı. 7-ci suala baxaq. Aralarındakı məsafə 440 kilometr olan A və B şəhərlərindən eyni zamanda qarşı-qarşıya yük maşını və motosiklet yola düşdü. 4 saatdan sonra onlar arasında qalan məsafə 80 kilometr oldu. Motosikletin sürəti yük maşınının sürətindən 2 dəfə çox olarsa Yük maşınının sürətini tapın. Gəlin əvvəlcə sxemimizi çəkək ki, daha rahat görə bilək. Deməli, yolumuz necə olacaq? Sxemimiz dediyimiz kimi, arada məsafə qalacaqsa mütləq onu qeyd edirik. Arada nə qədər məsafə qalıb? 80 km. Bu 80 kilometri burdan qeyd edirik. Daha sonra burda yük maşını, burdan isə motosiklet yola düşüb. Gəlin bunların sürətlərini qeyd edək. Sürətləri verilirmi? Xeyr, sadəcə nə verir? Motosikletin sürəti yük maşınının sürətindən 2 dəfə çoxdur. O zaman biz yük maşınının sürəti bilmədiyimiz üçün x versək, motosikletin sürəti onunla 2 dəfə çox olduğu üçün 2 * x olmuş olacaq. Və ümumi yolun uzunluğu da bizə nə qədər verir? 440 km. Bayaqda dediyimiz kimi, biz əvvəlcə nə etməliyik? İlk işimiz gedilən yolu tapmaqdır. Gedilən yolu necə tapırıq? Ümumi yoldan arada qalan məsafəni çıxıb tapırıq ki, bunlar 360 kilometr yol gediblər. Cəmi. Daha sonra nə edirik? Düsturda yerinə qoyuruq. Zaman, daha doğrusu, sürətləri topluyuruq. Zamanımıza vururuq. Zamanımız nə qədərdir? 4 saat. Zamanımıza vururuq, gedilən yola bərabər edirik. S-ə bərabər edirik. Burdan da biz x-i tapdıqda, x ilə 2x topladıqda 3x = 360-ı 4-ə bölürük. Eləyəcək 90. X-i tapmaq üçün eyni ilə 93-ü böləcək edəcək 30. Bizdən nə istəyir? Yük maşınının sürəti. Yük maşınının sürəti ilə X-in özü olduğu üçün düzgün cavabımız olacaq D bəndi. 8-ci sual. Eyni sürətlə hərəkət edən iki adamdan biri 8 saat, digəri 12 saat yolda olmuşdu. İkinci adam birinciyindən 48 kilometr çox getmişdiksə İki adam birlikdə cəmi neçə kilometr yol getmişdi? Ümumiyyətlə biz bilirik ki, əgər arada 48 kilometr fərq yaranırsa və onların sürətləri eynidirsə, arada olan zaman fərqi bax elə bu ə, yol fərqini yaratmış olur. Yəni biri o birindən nə qədər çox yolda olub? 12 saatdan 8 saati çıxırıq, görürük ki, 1-ci biri ilə 4 saat çox yoldu olur. Və bu 4 saat ərzində yaranan fərq nə qədər olur? 48 kilometr olur. Çünki 1-ci biri ilə 4 saat çox yol gedib və 1-ci biri ilə 48 kilometr çox yol gedib. Deməli, 4 saatda 48 kilometr yol gedibsə, biz nə edərdik? Burdan V-ni, yəni sürəti taparkən gedilən yolu, yəni 48-i zamana, yəni T-yə bölürük, onların 1 saat ərzində nə qədər yol getdiyini, yəni sürəti tapırıq. O eləcək 12 kilometr saat. 12 kilometr saat nə deməkdir? Ümumiyyətlə sürət nədir? 1 saatda nə qədər yol gedirsə, deməli onun sürəti, avtomobilin sürəti, piyadanın sürəti fərqi yoxdur, o olacaq. 60 dəqiqə ərzində gedilən yol bizim sürətimiz olacaq. Buradan da tapdıq ki, avto avtomobil idi, yox, e, piyadanın sürəti olacaq 12 kilometr saat. Daha sonra bizdən nə istəyir? Onların birlikdə nə qədər yol getdiyini Gəlin baxaq. Əgər sürətimiz 12-dirsə, birinci piyadamız 8 saat yolda olubsa, 12-ni 8-ə vurduqda görürük ki, 96 kilometr gedib ümumilikdə. İkinci piyadamız 12 saat yoldur və sürəti 12-dir. O zaman 12-ni 12-yə vurduqda 144 kilometr yol getdiyini bilirik. Cəminin soruşulduğu üçün 96-yıla 144-ü toplayıb 240 kilometri tapmış olacağıq. Deməli, bu piyadalar cəmi birlikdə 240, yəni B variantı qədər yol getmiş olduqlar. Keçirik 9-cu sualımıza. Avtomobil 60 km/saat sürətlə 11 saatda getdiyi yolu 55 km/saat sürətlə neçə saatda qaydar? Baxın, bizə V-ni verir, T-ni verir. V-ni verib T-ni verirsə, biz onları bir-birinə vurub nəyi tapırıq? S-i. Yəni gedilən yolu tapmış oluruq. O zaman biz 60-ı 11-ə vurduqda görürük ki, yolumuz nə qədər imiş? 660 kilometr imiş. Yəni uzunluğu yolumuzun uzunluğu bu qədərdir. Və həmin yolu 55 kilometr saat sürətlə geri qaydırsa, yenə də bizə bu zaman nəyi verəcək? S-i verib və V-ni, yəni 55-i verir. O zaman biz nəyi tapmalıyıq? T-ni. T-ni taparkən nə edirdik? Gedilən yolu, yəni 660-ı bölürük sürətə, yəni 55-ə. 660-ı 55-ə bölündükdə 12 saatı tapmış oluruq. Deməli, geri qaydarkən neçə saat sərf edər? 12 saat. Düzgün cavabımız A variantı. 10-cu sualımıza baxaq. 13 kilometr saat sürətlə 2 saat torpaq yolda, 5 saatı isə asfalt yolda hərəkət edən velosipedçi neçə kilometr yol qət edir? Bizə sürəti verir. Sürətin 13 kilometr saat olduğunu bilirik və bu nə asfalt yolda, nə də ki Ə e, torpaq yolda dəyişməz. Yəni eyni qalır. Sürətimiz dəyişmir. Torpaq yolda nə qədər e, gedib 2 saat. Gəlin görək ümumilikdə nə qədər torpaq yolda gedib. Sürətlə zamanı bir-birinə vururuq, tapırıq ki, 26 kilometr torpaq yolda hərəkət edib. 5 saat isə asfalt yolda. Yəni 13 kilometr saat sürətlə 5 saat asfalt yolda hərəkət edibsə, tapacağıq ki, 65 kilometr də asfalt yolda hərəkət edib. Və bizdən nəyi istəyir? Ümumilikdə nə qədər yol qət etdiyini 26 ilə, yəni torpaq yolun asfalt yolu 65-i toplayacağıq, bizə verəcək 91 kilometr. Deməli, həmin velosipedçi cəmi 91 kilometr yolda olmuşdu. Sınağımızın izahı bu qədər əziz izləyicilər. Video sizin üçün yararlı oldusa, videonu paylaşmağı, bəyənməyi unutmursunuz. Video barədə fikirlərinizi bizimlə rəy bölməsində bölüşə bilərsiniz. Və videonu bitirməzdən əvvəl xatırlatmaq istəyirəm ki, bizim ödənişsiz dərslərimizdən, video izahlarımızdan xəbərdar olmaq istəyirsinizsə, 055 527 25 99 menecer nömrəsi ilə və ya miq altdan xətt face Instagram hesabı ilə əlaqə saxlaya bilərsiniz. Bu günlük bu qədər. Hələlik, gələn videolarda görüşənə qədər.